Bakı küçələrində hər gün minlərlə insan daha yaxşı həyat qurmaq üçün qaçışır. Kimisi bir gecədə varlanır, kimisi illərlə çalışsa da yerində sayır. Biz uğur qazananları ağıllı, uduzanları isə bacarıqsız adlandırırıq. Amma Nasim Talibin dediyi kimi, bəlkə də biz sadəcə təsadüfün oyuncağıyıq. Gəlin iki köhnə dostun hekayəsinə baxaq. Tural və Natiq. Onların fərqi zəkalarında deyil, şansla olan münasibətlərindədir. Turalı hamı tanıyır. Şəhərin mərkəzində bahalı maşını, uğurlu startapı var. O, kriptovalyuta bumu zamanı bütün pulunu bir coin'e yatırdı və bir gecədə 10 qat qazandı. İndi o seminar keçirir və hamıya risk almağın sirrini öyrədir. Amma bir problem var. Turalın qazancı alternativ tarix testindən keçmir. Talibin Rus ruleti misalını xatırlayın. Əgər bir silahın 6 kamerasından birində güllə varsa və siz tətiyi çəkib sağ qalmısınızsa, bu sizin cəsur olduğunuzu deyil, sadəcə şanslı olduğunuzu göstərir. Tural əslində 5 kamerası dolu olan bir tapança ilə oynayırdı. O sağ qaldı və biz buna uğur deyirik. Bəs eyni riski alıb vurulan minlərlə gənc hardadır? Onların hekayəsini heç kim danışmır, çünki ölənlər və müflis olanlar kitab yazmır. Natiq isə proqramçıdır. O da Tural qədər qazanmaq istəyir. Amma o ehtimalın asimetriyasını bilir. O bütün pulunu bir yerə yatırmır. O bilir ki, nadir hadisələr, yəni qara quğlar hər şeyi məhv edə bilər. Natiq az-az qazanır, amma heç vaxt masadan tamamilə silinmir. Cəmiyyətimizdə natiq kimilərə çox vaxt qorxaq və ya bəxti gətirməyən deyirlər. Lakin Talib bizə başqa bir şey öyrədir. Əgər bir işin nəticəsi tamamilə təsadüfdən asılıdırsa, orada qazanılan uğur davamlı deyil. Tural növbəti böyük riskində hər şeyini itirəcək, çünki o, şansını öz dəhası ilə səhv salıb. Niyə biz həmişə yanılırıq? Çünki biz yalnız sağ qalanları görürük. Bakıda hansısa məşhur restoranın sahibi ilə müsahibəni izləyəndə düşünürük ki, o çox zəhmətkeş olduğu üçün uğur qazandı. Amma biz həmin restoranın yanında açılıb bağlanan, eyni dərəcədə dadlı yeməklər verən, lakin yeri və ya zamanlaması sərf olan 100 başqa restoranı görmürük. Talibin yazı makinası arxasındakı meymunlar misalını düşünün. Əgər bir otağa 10.000 meymun qoysaq və hamısı klaviaturada təsadüfi düymələrə bassa, onlardan birinin təsadüfən bir şeir yazma ehtimalı var. Biz həmin meymunu dahi şair elan edirik. Halbuki o, sadəcə təsadüfün statistik nəticəsidir. Bəs çıxış yolu nədir? Təsadüfün bizi ələ salmasına necə mane ola bilərik? Duyğularınızı idarə edin. Turalın qazancı sizi aldatmasın. Onun niyə qazandığını deyil, necə uduza biləcəyini analiz edin. Asimetriyaya diqqət yetirin. İtirəndə az, qazananda isə çox qazanacağınız işlərə girin. Stoisizm. Uğuru özünüzdən, uğursuzluğu taleydən bilməyin. Tam tərsi. Uğursuzluqdan dərs çıxarın, uğuru isə şükranlıqla və müvəqqəti olduğunu bilərək qarşılayın. Bakının küləyi kimidir həyat. Gah arxadan vurub sizi irəli aparır, gah da qarşınızı kəsir. Əsas odur ki, arxadan vuran küləyi öz sürətini sanmayın. Təsadüfün aldatmacasına düşməyin, reallığın gözünə dik baxın. Çünki əsl azadlıq nəticəni deyil, prosesi idarə edə bildiyinizi anladığınız an başlayır. Mən mühakimə. Məktəblərdə keçilməyənləri araşdırırıq. Bizi izlə ki, sən də mühakimə edəsən.